Əziz tamaşaçılar, indi isə vəd etdiyimiz kimi Futbol Plus Qolda yeni rubrika. 9-cu çempionatda ilk 4 turda qapılara vurulan 10 ən gözəl qolu. Top onu sizə təqdim edirik. Qeyd edək ki, bu ənənə hər tur davam edəcək. Beləliklə 10-cu yer. Neftçi komandasının yarım müdafiəçisi Kamal Quliyevin Gəncənin Kəpəz komandasının qapısından keçirdiyi qol. 9-cu yer. Gəncəli İmamyar Süleymanovun Aynes Pivaninin qapısına vurduğu top. 8-ci yer. Viləşin kapitanı, komandanın veteranı Alay Bəhramovun Ord İdman klubunun qapısından keçirdiyi qələbə topu. 7-ci yer. Gürcüstanlı Badrik Varaskheliya Xəzər Universiteti komandasının qapısına möhtəşəm qol vurur. 6-cı yer. Xəzər Universiteti komandasının qocaman futbolçusu Samir Ələkbərov keçmiş klubu Bakının Neftçi komandasının qapısından gözəl qol keçirir. 5-ci yer. Masallının Viləş komandasının hücumçusu Kənan Kərimovun Tovuzun Turan klubunun qapısından keçirdiyi top. 4-cü yer. İsmail Məmmədov səhnədədir. Qarabağ Şəmkir görüşü və İsmail Məmmədovun gözəl qolu. 3-cü yer. Kamal Quliyevin Neftçi Qarabağ görüşü zamanı fərd ustalığı və mükəmməl qolu. 2-ci yer. İsmail Məmmədov Qarabağ Şəmkir görüşündə yenə cərmə zərbəsi vurur və yenə top qapıdan keçir. Və nəhayət top onun zirvəsi, 1-ci yer. Neftçi komandasının və Azərbaycan milli komandasının kapitanı Tərlan Əhmədovun Gəncənin Kəpəz klubunun qapısından keçirdiyi mükəmməl qol.